Azərbaycan ərazilərinin minalanmasına görə dünyada ən çox çirklənən ölkələr sırasındadır. Sabah Makron olmayacaq və hamı Ermənistanı unudacaq. Кому армяне нужны? Президент Лукашенкодан maraqlı açıqlamalar. Xan Yunisdə 6 İsrailli girovun cəsədi tapıldı. Paytaxtda 140 avtobusun hərəkət trayektoriyası qısaldıldı. İnternet məsələsində də həmsən işinə çıxıb vaxt rahatdır, toqulasındır rahat. Sıxlığın aradan qaldırılması üçün daha hansı addımlar atılır? 15 ölkədə heyvan xəstəliklərinin qaynar nöqtələri aşkar olundu. Axşamınız xeyir olsun, hörmətli tamaşaçılar. ATV Xəbərin saat 20-yə olan əsas buraxılışı ilə studiyada Aysel Məmmətlidir. Azərbaycan ərazilərinin minalanmasına görə ilk beşlikdədir. Bunu minalar əleyhinə Azərbaycan Kampaniyası İctimai Birliyinin sədri Hafiz Səfixanov mətbuat konfransı zamanı deyib. O həmçinin qeyd edib ki, iyulun 31-nə qədər azad olunmuş ərazilərdə 126.663 mina və partlamamış hərbi sursat aşkaranıb. Konfransda həmçinin aparılan tədqiqat zamanı Ağdam və Kəlbəcər rayonunun bəzi kətlərində qəbirsanlıqda minalanmış sahə aşkar olunması da diqqətə çatdırılıb. Hələ 2020-ci ildə vətən müharibəsi başlamamışdan əvvəl Azərbaycan ərazisindəki minaların sayına və sıxlığına görə dünyanın ilk 10 ölkəsi arasındaydı. Yenə qeyd edirəm, vətən müharibəsi başlamamışdı həmən. Biz həmin əraziləri işğaldan azad etməmişdik. Amma indi həmin, yenə deyirəm, report üzərində aparılan təhqiqatlar nəticəsində məlum olur ki, təəssüf ki, biz ilk beşlikdəyik. Addım başı ağla gələn gəlməyən yerlərdə minalara rast gəlinir. Rəsmi məlumatlar bundan ibarətdir ki, Azərbaycan ərazilərinin 12%-dən artıq hissəsində minalar və partlamamış hərbi sursatlar problemi var. Davam edirik ki, Oğuz, Qəbələ, Bakı su kəmərində baş verən qaza ilə bağlı Abşeron, Yasamal, Səbail, Nəsimi, Nizami, Xətai, Binəqədi, Sabunçu, Xəzər, Suraxanı, Pirallah rayonlarına, Ramanı qəsəbəsinə suyun verilməsində ikinci gündü fasilə yaranıb. Qazanın nəticələrinin aradan qaldırılması ilə bağlı isə İri Şəhərlərin Birləşmiş Su Təchizatı Xidmətlərinin nümayəndələri tərəfindən hadisənin baş verdiyi ərazidə təmir bərpa işləri həyata keçirilir. Qeyd edək ki, qurumdan verilən məlumata görə avqustun 21-i axşam saatlarında təmir bərpa işləri yekunlaşacaq. Ayın 22-sindən etibarən isə içməli suyun verilməsi tam bərpa olunacaq. Yasamal rayonunda su borusunda qəza baş verib. Hadisədən dərhal sonra Yasamal rayon su kanal idarəsinin qəza bərpa briqadası əraziyə cəlb edilib. Xəttin birləşmə yerindən axan suyun qarşısını almaq üçün təmir işləri artıq yekunlaşıb. Bakı şəhərində Formula 1 Azərbaycan Qran Prisinə hazırlıq məqsədi ilə yollarda quraşdırma işləri sürətlə davam edir. Belə ki, axşam saatlarından etibarən Səməd Vurğun küçəsinin Neftçilər prospekti kəsişməsindən Zərifə Əliyeva küçəsi kəsişməsinə qədər olan hissəsi nəqliyyata bağlı olacaq. Eyni zamanda Xocalı prospekti və Yusif Səfərov küçəsi ilə kəsişmədə olan arakəsmə də ləğv edilib. Belə olduğu halda yol sürücülərlə yanaşı piyadalar üçün də təhlükəsiz sayılacaq. Bura hamımızın tanıdığı Xocalı prospektinin Yusif Səfərov küçəsi ilə olan kəsişməsidir. Əvvəllər bağlı olan bu ara kəsmə indi ləğv edilərək sürücülər üçün nizamlanan yol ayrıcılığı yaradılıb. Məqsəd yol hərəkətinin təkmilləşdirilməsi və sıxlığın aradan qaldırılmasıdır. Bununla da Xocalı prospekti ilə hərəkət edən nəqliyyat vasitələri birbaşa sola dönə biləcəklər. Buradan sola dönmək yaxşıdır da, gedib qabağdan razvara deyirdin, çətin olurdu, profik olurdu. O bir dənə yolu fırlanıb qayıtmırıq da, yəni buradan rahat girib saxlayırıq, Neftçilər xəstəxanasının qabağında. İnternet məsələsində də həmsən işinlər üçün bax. Rahatdır, çox olasın da rahat. Belə yaxşıdır, belə yaxşıdır, həm ekonom vaxtı qazanırıq, həm belə daha yaxşıdır, get-gedə daha yaxşı olur. Ərazidə həmçinin piyada keçidləri işıq borda quraşdırılıb. Yoldakı edilən dəyişiklik sayəsində 140 avtobusun hərəkət trayektoriyası və səyahət müddəti də qısalıb. Avtobusun hərəkətində hər dövrdə 1300 metr məsafəyə qənaət etməyə imkan verəcək və həmçinin də təxminən 20-25 dəqiqə ləngimələrin azalmasına səbəb olacaq ki, bu da sərnişinlərə göstərilən xidmət səviyyəsinin yüksəlməsinə gətirib çıxaracaq. Eyni zamanda qeyd eləmək istəyirəm ki, yaxın günlərdə həm Yusif Səfərov küçəsindən də Xocalı prospektində velosipedlər üçün də və
velosiped çıraqları təşkil olunacaq ki, bu da digər küçələrlə əlaqələndirilmiş şəkildə olacaq ki, nəticədə mikromobillik vasitələrində hərəkətini həm təhlükəsiz, həm də səmərəli etmiş olacaq. Şəhər istiqamətinə yönəlmək istəyən nəqliyyat vasitələri isə Yusif Səfərov küçəsi ilə kəsişmədən sağa dönərək tunelin yaxınlığından geriyə dönə bilərlər. Maya Sabirqızı, Əvəz Hacıyev, İTV Xəbər. Bir neçə gündür ki, Səba Açıq Səhmdar Cəmiyyətinin istehsalı və satışı dayandırdığı barədə məlumatlar yayılıb. Hazırda şirkət işçilərinin taleyi ilə bağlı məsələnin də sual altında olduğu vurğulanır. Açıq Səhmdar Cəmiyyətinin digər broiler şirkətlərindən biri tərəfindən alındığı da iddia olunur. Süjet izləyək. İnsanların daha çox istehlak etdiyi Səbə broilerin bugün bazar payı 7-8%, aylıq ət istehsalı 1000-1200 ton təşkil edir. İddia olunur ki, şirkət fəaliyyətini dayandırıb. Əgər deyilənlər doğru olarsa, bu müxtəlif problemlərə, xüsusilə toyuq əti və məhsullarının istehsalının kəskin azalmasına səbəb ola bilər. Bəs iddialar nə dərəcədə həqiqətə uyğundur? Səbə ASC öz törəmə cəmiyyətini, məhdud məsuliyyətli cəmiyyət yaradıb və quşçuluq fəaliyyətini istehsalatla birlikdə ötürüb həmin cəmiyyətə. Hal-hazırda həm Səba toyuqların istehsalı və digər əməliyyatlar həmin cəmiyyət tərəfindən həyata keçirilir. O ki, qaldı şirkətdə çalışanların aqibətinə sədr bildirir ki, həmin şəxslər yeni yaradılan cəmiyyətdə quşçuluq fəaliyyətlərini davam etdirəcəklər. Yaranmış vəziyyətlə əlaqədar bazarda toyuq əti ilə bağlı qıtlıq və qiymət artımı məsələsinə gəlincə, İstehsalı dayandırmaq üçün 6 ay öncədən ona xəbərdarlıq edilməlidir. Hal-hazırda mən bildiyimə görə inqubatorda kifayət qədər yumurta qoyulubdur. Kifayət qədər sahədə cücə var, hansı ki böyüyür və kəsimləri var bunlar şirkətin. Hal-hazırda kəsir və eyni markadından da satır. Yeni investorlar, mən danışdığıma görə, yeni investisiya yatıracaqlar. Fabrikin ümumiyyətlə istehsal sahələrində dəyişikliklər eləyəcəklər. Qurum rəsmisi onu da əlavə etdi ki, bununla da rebrendiq olunan müəssisə ayda 1000 deyil, 2000-3000 ton toyuq əti istehsal edəcək. Nərmin Malik qızı, Emin Fərzəliyev, İTV Xəbər. Artıq 15 ölkədə heyvan xəstəliklərinin qaynar nöqtələri aşkar edilib. Verilən rəsmi məlumatlara əsasən Fransanın Grandes, Danimarka Krallığının isə Cənubi Danimarka və Midtjylland regionlarında Blutan xəstəliyi qeyd alınıb. Respublika ərazisinə keçə biləcək yoluxucu heyvan xəstəliklərindən qorunmaq məqsədi ilə Qida Təhlükəsizliyi Agentliyi tərəfindən müvafiq tədbirlər həyata keçirilir. Mövsümü olaraq son dövrlərdə daha çox yayılan xəstəlik heyvanların blutan xəstəliyidir. Bu ümumi adı blutankdır, amma mavi dildə deyilir bu xəstəliyə. Bu xəstəlik bizim ölkəmizdə hələlik qeydiyyata alınmayıb, olur, rast gəlinməyib. Xəstəlik iri və xırda buynuzlu heyvanlara və çutdurraqlı heyvanlara bütövlükdə aiddir. Son vaxtlarda aldığımız ardıcıl məlumatlara görə, xüsusən Avropa ölkələrində xəstəlik daha çox yayılıb. Hazırda Avropanın 15 ölkəsində 42 alovlanma ocağı mövcuddur ki, bizim buna görə məhdudiyyətlərimiz tətbiq olunur. Qəbul olunan məhdudiyyət qərarları da hər bir xəstəliyin epizootoloji xüsusiyyətlərindən asılıdır. Məsələn, qeyd olunan blutan xəstəliyində həssas xəstəlik daşıyıcılar diri heyvanlardır. Bakıda qızını öldürməyə cəhd etməkdə təqsirləndirilən Rafael Cavadovun cinayət işi üzrə məhkəməsi keçirilib. Bakı Ağır Cinayətlər Məhkəməsində keçirilən prosesdə zərər çəkən Rəna Cavadova ifadəsində bildirib ki, 6 il əvvəl boşanıb və özündən 14 yaş kiçik olan şəxslə münasibət olub. Həmin şəxsin valideynləri isə Rəna'nın atasına şikayət edib, qızının sosial şəbəkələrdə açıq-saçıq şəkillərinin olduğunu bildiriblər. Rafael Cavadov isə buna dözməyərək qızına 5 bıçaq zərbəsi vuraraq öldürmək istəyib. Qeyd edilir ki, hadisə bu ilin fevral alında Qaradağ rayonu ərazisində baş verib. İTV xəbərə baxırsınız. İndi isə sizə eyni məqsəd uğrunda döyüşən ata və oğuldan söz açacağıq. Füzulidə vuruşan və itkin düşən Əbülfət Atamoğlanov və həmin vaxt onun cəmi 40 günlük oğlu Rüfət. 44 günlük vətən müharibəsində Rüfət atasının izi ilə gedib, Füzulidə döyüşüb və yaralanıb. Əməkdaşlarımız çox sonralar qalıqları tapılaraq dəfn olunan şəhid Əbülfət Atamoğlanovun ailəsində olub. Kəşfiyyatçı Əbülfət Atamoğlanov 1993-cü ilin iyulunda ona çağırış gələndə ailəsi ilə vidalaşıb müharibəyə yollanır.
Füzulinin bir çox yaşayış məntəqələri uğrunda gedən döyüşlərdə igidlik göstərir, qorxmazlığı ilə ad qazanır. O cəsur insan idi, qorxmaz insan idi. Biz bir neçə dəfə Qırmızı Bazar uğrunda döyüşlərdən sonra bizim komandirimiz onu cəsurluğuna görə, qorxmamazlığına görə onu kəşfiyyatçı təyin elədi. O həmişə kəşfiyyata gedirdi. Həyat yoldaşı Rəhilə xanım deyir ki, Əbülfət müharibəyə yollananda 3 övladlar olub. O, 1993-cü ilin avqustun 31-də Füzulinin Kürd Mahmudlu kəndi uğrunda gedən döyüşlərdə itkin düşüb. Lakin ailəsi onun haqqında acı xəbəri sentyabrın sonu öyrənib. Döyüşə gedəndə böyük qızın 5 yaşı var idi, Cəmlənin 4-3 yaşı var idi, Rüfət isə 40 günlük idi. Gəldi onu məsələ gətirdi və həmişə oturub ata kimi onun yolunu gözləyir ki, atamız gələr, sevinərik ki, bizim atamız gəldi. Həmişə onunla qürur duyurlar, indi də yenə qürur duyurlar, fəxr edirlər. İllər sonra atasının yarım qalan qəhrəmanlıq hekayəsini oğlu Rüfət tamamlayır. 44 günlük vətən müharibəsində onun da döyüş yolu Füzulidən keçir, yaralanır, amma sağalıb yenidən döyüşlərə qatılır. Atasının qisasını alır. Şəhid Əbülfət Atamoğlanovun nəşinin qalıqları isə ötən ilin axırlarında işğaldan azad edilmiş Xocavəndin Edilli kəndində kütləvi məzarlıqda aşkar edilir. Nəşinin qalıqları doğma torpağa gətirilərək kənd qəbirsanlığında torpağa tapşırılır. Sağ gözləmişik deyə deməmişəm heç kimə ki, yəni mən atam... Yəni, qürur verici bir şey olsa da, yəni, deyirəm, sağ gələr. Amma statusu şəhid olsa da, mən yəni, deməmişəm heç kimə, heç birimiz. Nə işimiz olub, nə gücümüz olub, dördümüz, anam, bacım, qardaşım. Yəni, bir-birimizə belə dəstək olmuşuq. Atam da, yəni, tapılıb gəlib, elə biləm ki, sağ gəlib. Daha da, necə deyim, dayaqlı hiss edirəm özümü. Mən də, bacım da, qardaşım da, yəni, elə biləm ki, qoruyur, bizi qoruyur. İllərlə oğul itkisinin əzabına qatlaşan 82 yaşlı Şah xanım ananın da artıq gözləri yollardan çəkilib. Çünki illər sonra Atamoğlanovlar ailəsinin də ziyarət edəcəyi bir məzar var. O qədər baxır, deyirəm, fəna qədər gedirəm, özünüzü, mən gedə bilməyirəm, mən nəradan tapam. Mən deyirəm, onun bir qolunu mən qurban götürürüm, bircə qolunu tapam, gətirib basırım, mən gözüm yığılsın. Mən oyuna fəxr eləyirəm. Fəxr eləmək ki, mənim belə oğlum olub. Xatırladaq ki, şəhid Əbülfət Atamoğlanovun nəşinin qalıqları ötən ilin sentyabrın 28-də Kürsəngi kəndində torpağa tapşırılıb. Təyyar Nəsirli, Samir Qubadov, Aysən Ələkbərova, İTV Xəbər, Salyan. Davam edirik. Amerika Birləşmiş Ştatlarında seçki öncəsi demokratların qurultayı başlayıb. Qurultayın açılışında hazır ki, prezident Joe Biden göz yaşlarına boğulub. O, eyni zamanda xeyrinə namizədliyini geri götürdüyü vitse-prezident Harris-ə təriflər yağdırıb. Respublikaçıların prezidentliyə namizədi sabiq prezident Donald Trump isə əsas rəqibi Kamala Harris-in sentyabrda keçirilməli olan debatda iştirakdan imtina etdiyini açıqlayıb. Amerika Birləşmiş Ştatlarında prezident seçkiləri öncəsi Illinois ştatının Chicago şəhərində Demokratlar Partiyasının qurultayı başlayıb. Qurultayın açılışında daha çox diqqət çəkən hazır ki, prezident Joe Bidenin səhnədə göz yaşlarına boğulması olub. You know 81 yaşlı Ağ Ev rəhbəri 4 həftə əvvəl səhhəti ilə əlaqədar prezident postu uğrunda mübarizədən imtina edərək namizədliyini vitse-prezident Kamala Harris-in xeyrinə geri götürüb. O, partiya qurultayındakı çıxışında Harris-ə təriflər yağdırıb. Kamalanı seçmək bütün kariyerim boyunca verdiyim ən doğru qərarlardan idi. Biz nəinki bir-birimizi tanıdıq, həm də yaxın dost olduq. O sərtdir, amma təcrübəlidir. Onun həyatı isə ən yaxşı Amerika hekayəsini təmsil edir. Harris də çıxışında Bidenə təşəkkür etmək özünə borc bilib. Bu axşam bu salonda hamı ilə birlikdə olmaq çox xoşdur. Bu, əla həftə olacaq. Co, tarixi liderliyiniz üçün millətimizə göstərdiyiniz xidmətə görə sizə təşəkkür edirik. Bu gecə mən ölkəmizin hər yerindən və hər bir təbəqədən olan insanları görürəm. Biz bir xalq olaraq ümidlə və inamla irəlləyirik. Demokratlar qurultaya kökləndiyi bir vaxtda Respublikaçıların prezidentliyə namizədi. Sabiq prezident Donald Trump əsas rəqibi Kamala Harris-in sentyabrın 4-də Fox News telekanalında keçirilməli olan debatda iştirakdan imtina etdiyini deyib.
Trump, Harris'in qərarından təəccüblənmədiyini və debat əvəzinə eyni tarixdə seçicilərin suallarını cavablandıracağını bildirib. Kamala Harris və Donald Trump ilk debatlarını sentyabrda Pensilvaniya və Michiganda keçirilməli idilər. Görüşlər sentyabrın 4-də Fox News-da, sentyabrın 10-da ABC News və sentyabrın 25-i NBC-də keçirilməli idi. Bu arada Trump daha bir maraqlı açıqlama verərək, ikinci müddətə prezident seçiləcəyi təqdirdə iş adamı Elon Musk'a nazir və ya müşavir vəzifəsi verəcəyini bildirib. Qəzanın cənubundakı Xan Yunis bölgəsində 6 İsrailli girovun cəsədi tapılıb. Bu barədə onların ailələrinə də məlumat verilib. Girovların yaxınları hökuməti dərhal Həmasla girovların azad edilməsinə dair saziş bağlamağa çağırırlar. Qeyd edək ki, ötən ilin oktyabrında Həmasın hücumu zamanı 250-yə yaxın İsrailli girov götürülüb. Onlardan bir qismi azad edilib, bir qismi isə öldürülüb. Hazırda girovluqda 109 İsraillinin qaldığı bildirilir. İsrail döyüş təyyarələri Livanın şərqinə zərbələr indirib. Hava əməliyyatı nəticəsində yaralanan 8 nəfərdən ikisi uşaq olub. Ümumilikdə 3 qəsəbənin hücuma məruz qaldığı xəbər verilir. Bundan başqa İsrail ordusunun Livanın cənubunda vurduğu avtomobildə bir nəfərin öldüyü bildirilir. Dünyanın ən yaşlı qadını Maria Bryans ölüb. İspaniya sakini yuxuda dünyasını dəyişib. Bu barədə onun ailəsi məlumat verib. Martda 117 yaşını qeyd edən Maria ötən ilin əvvəlində 118 yaşlı fransız Luis Randon'un ölümündən sonra dünyanın ən yaşlı qadını hesab olunub. Onun son 23 ildə yaşadığı qocalar evinin işçilərinin sözlərinə görə qadının heç bir ciddi xəstəliyi olmayıb. Uzun illərdir ki, tibbdə ağır dərəcəli insult keçirən insanların reabilitasiyası ilə bağlı vəziyyət heç də ürək açan deyil. Uzun müddətli təkrarlanan məşqlər, fiziki terapevtlə məsləhətləşmələr və s. Lakin Birləşmiş Krallıqda yerləşən Elmi Tədqiqat İnstitutunda bu cür insanların reabilitasiyasına kömək məqsədi ilə xüsusi proqramlaşdırılmış robotlar yaradılıb. Bu robotlar beyin siqnallarını oxuyaraq insult keçirən insanlara xeyli dərəcədə yardımcı olacaq. Bu, beyin siqnallarını oxuyaraq məlumatları robota ötürə bilən xüsusi cihazdır. Robotla birgə məşq etməlisiniz ki, cihaz sizin beyin siqnallarınızı tanıya bilsin. 59 yaşlı Jake McDonald martda beyninin sol yarım kürəsinə təsir edən insult keçirib. Hazırda o reabilitasiyadan keçir, ancaq onun müalicəsində tətbiq olunan fizioterapiya fərqlidir. Robot əlləri ilə hərəkət edəcək. Sizsə təkrarlamalısınız. Ancaq düşünün ki, robota əmrləri məhz siz verirsiniz. Bunun sayəsində cihaz beyninizin konkret siqnallarını yadında saxlayacaq. Bu Elmi Tədqiqat İnstitutunda beyin zədələnməsi və ya insultun fəsadları ilə üzləşən insanların reabilitasiyasına kömək edə biləcək robotların proqramlaşdırılması üzrə layihə həyata keçirilir. Jake Birləşmiş Krallıqda sınaqlardan keçən ilk könüllülərdəndir. 6 ay fizioterapevtlə məşğul olduqdan sonra özümü biraz qəribə hiss edirəm. Ancaq bu mənim kimi pasientlər üçün yaxşıdır. Çünki bəzən xəstəxanalar dolu olur və həkimin hər hansı xəstəyə lazımi diqqət yetirməyə vaxtı çatmır. Ekspertlər isə hesab edir ki, ən mükəmməl robot belə fizioterapevtləri əvəz edə bilməz. Bu texnologiya sayəsində isə hər pasientə yanaşmanı fərdiləşdirmək və müalicənin effektivliyini artırmaq mümkün olacaq. Robot və xüsusi cihaz eyni anda işləyirlər. Aparat beyindəki siqnalları toplayaraq insanın nə etmək istədiyini öyrənir. Həmin məlumat sonra robota göndərilir. Misal üçün, xəstə əlini qaldırmaq istəyir. Ötürülən məlumatın sayəsində robot bunu başa düşür və hərəkət etməyə başlayır. Robotun hər bir hərəkəti pasientin iradəsi ilə idarə olunur. Kəskin insult keçirən insanların təxminən 80%-i müxtəlif problemlərlə üzləşir. Əzaların funksiyasının bərpası üçün uzunmüddətli təkrarlanan məşqlər və fiziki terapevtlə məsləhətləşmələr tələb olunur. Robotlarla terapiya isə gələcəkdə müalicənin effektivliyini artıran üsullardan biri ola bilər.
Yaşam tərzi və özəl həyatı ilə bir çoxlarının maraq dairəsində olan Şahzadə Diana'nın məktubları hərraca çıxarılacaq. Qeyd olun ki, məktublarda olduqca səmimi və bugünədək bilinməyən məqamlar var. Şahzadənin şəxsi məktubları onun həyatı haqqında daha nələri deyir, sujetdən biləcəyik. Şahzadə Diana'nın keçmiş xadiməsinə ünvanladığı əlyazma məktubları hərraca çıxarılacaq. Diana'nın Colli deyə çağırdığı Violet Collison vaxtilə Şahzadənin anasının Sandrine malikanəsində baş xadimə vəzifəsində çalışıb. Kolleksiyaya Collison'ın Diana'nın 1981-ci ildə Kral 3. Charles'la toyuna dəvət kartı və Şahzadənin göndərdiyi milad təbrikləri daxildir. Diana ilə Charles'ın toy portretini əks etdirən bayram kartında milad və yeni il münasibəti ilə ən xoş arzular sözləri həkk olunub. Şahzadə kartları Diana'dan sevgi ilə yazaraq imzalayıb. Diana xalqın şahzadəsi hesab olunurdu. O, ənənəni pozub ictimaiyyətlə çox açıq idi və getdiyi hər yerdə insanlarla çox vaxt keçirir, onlarla söhbət edir, sıx ünsiyyət qururdu. 1996-cı ildə Charles'dan boşandıqdan sonra Diana'nın yolladığı milad kartlarında yalnız oğulları Şahzadə William və Şahzadə Harry ilə çəkdirdiyi fotoşəkillər yer alıb. Sonuncu bayram təbrikində isə milad bayramınız və yeni iliniz mübarək. 1994 Diana'dan sevgilərlə sözləri yer alıb. Məktublar çox səmimi idi. Bunlar yəqin ki, kral ailəsi xaricində bilinməyən məqamlardı. Onun hətta kiçik hədiyələr üçün belə təşəkkür etmək istəyi Diana'nın həqiqətən də nə qədər mehriban, səxavətli və qayğıkeş olduğunu göstərir. Qeyd edək ki, məktubların qiyməti 200-dən 1200 funt sterlingə qədər dəyişir. Diana 1997-ci ilin avqustunda Parisdə avtomobil qəzasında həyatını itirib. Xalq şahzadəsi adlandırılan Diana'nın ölümü Birləşmiş Krallıq və dünyanı sarsıdıb. İTV Xəbərə baxırsınız. Bugün məşhur Azərbaycanlı dirijor və bəstəkar eseri xalq artisti Maestro Niyazinin 112 yaşı tamam olur. Sənətkarın doğum günü münasibəti ilə Mədəniyyət Nazirliyinin nümayəndələri, Niyazinin mənzil müzeyinin əməkdaşları, tanınmış mədəniyyət xadimləri Fəxri Xiyabanda Maestronun xatirəsini yad ediblər. Elə insanlar var ki, onlar heç zaman unudulmur. Dahi sənətkar Azərbaycan Milli Dirijorluq Məktəbinin formalaşmasında böyük rolu olan Niyazi kimi. Bugün Niyazi Tağızadə Hacıbəyevin andan olmasından 112 il ötür. Sənətkarın doğum günü münasibətilə Mədəniyyət Nazirliyinin nümayəndələri, Mədəniyyət Dövlət Muzeyi və onun tabiliyində fəaliyyət göstərən Niyazinin mənzil muzeyinin əməkdaşları, tanınmış mədəniyyət xadimləri Fəxri Xiyabanda Maestronun xatirəsini yad etdilər. Maestro, ona həmişə bu cür xitab edilirdi. İtalyan dilindən üstad kimi tərcümə edilən bu söz həmişə onun adının qarşısına gəlirdi. Bugün isə biz dünya şöhrətli bəstəkar və dirijorun 112 illiyini qeyd edirik. Tədbirdə təbii ki, Niyazi haqqında müxtəlif xatirələr söylənəcək, onun həyat yoldaşlarına xüsusi diqqət veriləcək. Bütün çıxışlar, slideshow-un nümayiş olunacaqdır. Eyni zamanda deməli, Niyazi işçinin zənginləşməsi məqsədi ilə əldə olunmuş materiallar haqqında savaşçılara məlumat veriləcək. Ümumiyyətlə, digər bəstəkarlarla birlikdə Niyazi əsərlərindən ibarət konsert proqramı da nəzərdə tutulmuşdur. ...1912-ci il avqustun 20-sində böyük musiqiçi Zülfiqar Hacıbəyevin ailəsində dünyaya göz açan Niyazi bu soyadın davamçısı kimi özünü yeni bir istiqamətə təsdiqləyir. İlk musiqi təhsilini Şeferling adlı məktəbdə, skripka sinifində alır. Dirijorluq fəaliyyətinə 1934-35-ci illərdə başlayır. 1935-ci ildən 37-ci illərə qədər isə Azərbaycan Dövlət Estrada Orkestrinə rəhbərlik edən Niyazi 26 yaşında artıq adını keçmiş SSR məkanında məşhur simaların siyasına daxil edir. Niyazi kimi şəxsiyyətlər, Niyazi kimi sənətkarlar həmişə yetişmir. Bəlkə 100 ildə, 200 ildən bir yetişən duhalardır belə insanlar. Niyazi, mən bu yaxda çıxışımda dedim, bəlkə də Tanrının Azərbaycan xalqının bəxtinə yazdığı ən böyük hədiyələrdən biri idi. Çünki duhaları Tanrı seçir, onlar seçilmişlərdir. Onlar adi insanlar deyil, sıradan insanlar deyil, sıradan sənətkarlar deyil. Niyazi də məhz belə bir sənətkar idi. O, dahi Üzeyir bəy ənənələrini layiqincə yaşadan, Azərbaycan xalqının ruhunu, Azərbaycan xalqının mənəviyyatını musiqinin, səslərin dili ilə bütün dünyaya çatdıran böyük bir şəxsiyyət idi. Azərbaycanın
Her şey. Dünyada ikinci bir adam göstereyim, görürüm. Bayağı danışdı şahit. O böyle 200 nəfərin sifasiyyatı bir dənə düz yazmama tutmuşdu. Elə bu peşəkarlığın nəticəsidir ki, Niyazi 1948-ci ildən həyatının son gününə qədər Simfonik Orkestrın baş dirijoru və bədii rəhbəri olur. Onun rəhbərliyi ilə orkestr ən yüksək peşəkarlıq zirvəsinə ucalır. Neçə-neçə musiqiçi yetişir. Sənətkar müxtəlif vaxtlarda dövlət mükafatlarına SSRİ xalq artisti, sosialist əmək qəhrəmanı adlarına layiq görülür. Bir çox orden və medallarla təltif olunur. Tbilisinin fəxri vətəndaşı seçilir. 71 il ömür yaşayan bu dahi sənətkarın ruhu indi də insanların ifa etdiyi əsərlərində yaşayır və yaşayacaq. Neçə-neçə nəsillər Niyazi məktəbindən bəhrələnir, bundan sonra da bəhrələnəcəklər. Zeynəb Fərəzadə, Sərxan Daşdəmirov, İTV Xəbər. Azərbaycan sərhədçisi dövlət sərhədinin mühafizəsi və müdafiəsi ilə yanaşı təbiətin qorunmasına da töhfə verir. Yaşıl Dünya naminə həmrəliyi çərçivəsində dövlət sərhəd xidmətinin struktur qurumlarında xidmət edən hərbi qulluqçuların iştirakı ilə məişət tullantılarının təmizlənməsi prosesi icra olunub. Xəzər dənizinin Respublikamızın ərazisinə aid olan hissəsində, sahildə və adalarda sanitar vəziyyətin lazımi səviyyədə saxlanılması məqsədi ilə tullantıların Balaxanı poligonuna daşınması həyata keçirilib. Fərqli din, fərqli mədəniyyətlər və bu fərqliliklərə rəğmən 3 əsrlik dostluq münasibətləri. Söhbət Qudyal çayın sağ sahilində yaşayan müsəlmanların çayın sol sahilində məskunlaşan yahudilərin illərdir davam edən münasibətlərindən gedir. ...290 il bundan əvvəl Quba xanı Fətəli xanın tövsiyəsi ilə Qubada olan dağ yahudiləri Qudyal çayının sol sahilində məskunlaşırlar. 20-ci əsrin əvvəllərindən dağ yahudilərinin kompakt halda yaşadığı bu ərazi qırmızı qəsəbə kimi tanınmağa başlayır. Artıq 3 əsrə yaxındır ki, dağ yahudiləri müsəlman əhalisi ilə dostluq və qardaşlıq şəraitində yaşayır və bu münasibətlər dərin kök salıb. Qudyal çayın sağ sahilində yaşayan müsəlmanlarla çayın sol sahilində məskunlaşan yəhudilərin qaynayıb qarışması, bir yerdə yaşaması üçün uzun müddət gözləməyə ehtiyac qalmayıb. Tarixən tolerant olan azərbaycanlılar dağ yəhudilərinin sərbəst ibadət etmələri, özlərinin milli adət-ənənələrini qorumaları üçün onlara hər cür köməklik göstəriblər. Bizim dağ yahudiləri dini icması ilə çox sıx əlaqələrimiz var. Yəni bir-birimizin xeyrində, şərində, bayramlarında, istəyir olar bizim ilahi bayramlarımızda, Noruz bayramında, Qurban bayramında və yaxud Ramazan bayramında yaxından iştirak ediblər. Şəhid ailələrinə xidmət, diqqət, qayğı göstəriblər. Və biz də onların ilahi bayramlarında dəfələrlə olub ki, biz sinagoglarda görüşlər keçirmişik. Biz yeni nəslə də bu barədə biz təlqin edirik ki, bundan sonra da bu dostluq, bu ənənə, bu qardaşlıq və səmimiyyət davamlı şəkildə olmalıdır. 290 il əvvəl Qubada məskunlaşan dağ yəhudiləri buranı özlərinə vətən seçiblər. Bugün yəhudilərlə müsəlman əhali arasında möhkəm dostluq və mehriban münasibətlər var. Bugün biz burada, əgər dağ yəhudiləri kimi Quba rayonunda məskunlaşan digər xalqlarla yanaşı sülh əminamanlıq şəraitində yaşayırıqsa, bunu bilməyən xalqları mən Qubaya dəvətləyirəm, Azərbaycana dəvətləyirəm. Qoy onlar özləri, öz gözləri ilə gəlib görsünlər ki, dağ yahudiləri Quba cəmaati ilə nə tərisi münasibətdədir, istər xeyirlərində, istər şəhərlərində, istər digər bayramlarda, istər dini bayramlar olsun, istər dövlət bayramlarında nə tərisi şənliklər eləyirlər, bir yerdə qururlar, yaradırlar. Dağ yahudiləri Azərbaycanın hər tərəfli inkişafında, torpaqlarımızın işğalçılardan müdafiə edilməsində yaxından iştirak ediblər. İstər birinci, istərsə də ikinci Qarabağ müharibəsində igidliklə vuruşub şəhidlik zirvəsini ucalıblar. Buna şəhid milli qəhrəman Albert Agarunovu misal göstərmək olar. Qırmızı qəsəbənin təkcə Azərbaycanda deyil, ölkəmizin hüdudlarından kənarda da yaxşı tanıyırlar. Odur ki, həm yerli, həm də xarici turistlər buranı görməyə həvəslə gəlirlər. Dünyanın elə bir ölkəsi yoxdur ki, bizi ziyarət eləməsinlər. Aralarında yəhudi olur, xarici vətəndaşlar olur, rus vətəndaşları olur. Millərlə turist var ki, qəsəbəmizi hər il ziyarət edirlər və qəsəbədən xoş təəssüratla geri qayıdırlar. Dağ yəhudiləri irsi mərkəzinin təşkilatçılığı ilə Dağ yəhudiləri muzeyində qırmızı qəsəbənin yaradılmasının 290-cı il dönümünə həsr edilən sərgi açılıb. Sərgidə Dağ yəhudilərinin müxtəlif dövrləri əhatə edən həyat tərzi, maddi və mənəvi mədəniyyəti,
ənənələri, o cümlədən ölkənin sosial-iqtisadi həyatındakı fəaliyyətini əks etdirən eksponatlar nümayiş olunur. Ramiz Ramazanlı, Polad Tahirov, Aysən Ələkbərova, İTV Xəbər, Quba. Son illər dünyada elektromobillərə maraq artmaqdadır. Bu avtomobillər bir sıra xüsusiyyətlərinə görə sərfəlidir. Elə bu səbəbdən də ölkəmizdə elektromobil istifadəçilərinin sayında artım var. Lakin ən böyük çətinlik bu avtomobillərdə hər hansı bir nasazlıq yarananda ortaya çıxır. Belə ki, onların ehtiyat hissələrini tapmaq elə də asan olmur. Yarana biləcək bu kimi problemlərin qarşısını almaq üçün nə eləmək lazımdır? Ətraflı süjetdən biləcəyik. Hayatımızda bir yerdən digər yerə səyahət etmək üçün əsasən avtomobil nəqliyyatına üz tuturuq. Ekoloji mühitin çirklənməsi, karbon qazının artması və digər ehtimalları nəzərə alaraq son bir neçə ildə elektromobillər həyatımıza daxil olub. Lakin bu avtomobillərdən istifadə zamanı bir sıra məqamlara da diqqət yetirmək lazımdır. Elektromobilləri seçməyin əsas səbəblərindən biri onun ətraf mühitə zərər verməməsidir. Üstəlik bu avtomobillərin yanacaq xərcləri daha münasib olur. 2 il bundan əvvələ kimi yəni elektromobil çox az idi, yəni barmaqla sayılacaq qədər idi şəhərdə, amma indi həqiqətən də artım müşahidə edilir. 10 maşından 6-sı, 5-i belə görürük ki, yəni elektron maşındır. Yəni həm ekologiya çirklənmir, həm də ki, insanlara ekonom olduğu üçün maşın. Həddindən artıq ekonom maşınlardır. 1 kilovatı 25 qəpikdir də, 40 kilovat düşür 10 manata. Bir dəfə şarj eləməklə maşın elə bil ki, 600 kilometr, 500 kilometr yol qət edə bilir. Amma bunu benzinli maşında hesablasaq, dizelin olan maşında hesablasaq, istər istəməz 2 qat, hətta 3 qat artım olur. (Gülüyor) 2019-cu ildə Çinin Şanxay şəhərində 26 avtodayanacaqların birində elektromobil anidən alışmışdı. Bəs belə hallarla qarşılaşmamaq üçün nə etmək lazımdır? Hər şey ehtimal var, yanmağı da ehtimal var. Burada heç kim ondan sığortalanmayıb. İstehsalçılığının defekti də ola bilər. Heç olmasa 3 aydan bir, 2 aydan bir müraciət edib bataryalarına nəzarət etmək lazımdır. Hər maşında, elektrik maşınlarda bataryalar var. O bataryaları nəzarət etmək lazımdır ki, gərginlik eyni qaydada da yoxsa yox. Və soyuducu maya, çünki soyuducu maya çox böyük rol oynayır bataryaların soyulmasında. Elektromobillərin utilizasiyasına gəlincə, xüsusən də Çin praktikasını, Amerika praktikasını biz nəzərə alaraq, sözsüz ki, bunların utilizasiya vaxtı yetişdiyində biz Azərbaycan olaraq digər ölkələrin praktikası ilə onların utilizasiyasını həyata keçirdəcəyik. Onu yəqin ki, bu sahəyə aidiyyatı qurumlar Ekologiya və Təbii Sərvətlər Nazirliyinin xüsusi nəzarəti altında xüsusi utilizatorlar yaradılacaq və xüsusi utilizatorlar o batareykaların, ümumiyyətlə onların məhv edilməsini və yaxud da təkrar emar məsələlərini onlar həyata keçirdəcək. Qeyd edək ki, son illər ölkəmizdə avtomobillərə üstünlük verənlərin sayında artım müşahidə olunur. Belə ki, 2023-cü ildə Azərbaycana 2021-ci ilə müqayisədə 19 dəfə çox elektromobil idxal edilib. Aygün Tahir, Səfər Nəzərli, İTV Xəbər. İndi isə sıra idman xəbərlərinin də əmkarım Fəridə Abdullah artıq studiyadadır. Buyurun Fəridə, söz sizdədir. Axşamınız xeyir olsun Aysel, təşəkkür edirəm. Çox sağ olun. Belə Aysel, ETV idmana baxdınız. Çox sağ olun Fəridə, ETV xəbər komandasından da bugünə çatdıracaqlarımız bunlar idi. Sağ olun, salamat qalın.